Laçona gedən bir qrup rəsmi şəxs orada olan zaman kəf məclisi qurub. Bu barədə xəbər məlumat yayılıb. Belə ki, Laçona səfərdən sonra istirahət etmək və içki məclisi qurmaq istəyən şəxslər özlərinə məskən kimi vətən uğrunda şəhid olan şəxsin adına yaradılmış bulağı seçiblər. Həmin bulağın sərin sularında özləri ilə gətirdikləri araqlarını soyudan və əyləş işlətlə məşğul olan şəxslərin arasında millət vəkili Laçın rayonunun deputatı Mahir Abbaszadə, həmçinin qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat katibi İbrahim Mirzəyev də var. Görünür, öz səfərlərindən və məclislərindən vəjdə gələn deputat və komitə rəsmisi şahidə, onun əziz xatirəsinə hörmətsizlik etdiklərinin fərqinə varmayıblar.